Son illər ölkəmizdə futbola, xüsusilə də uşaq futboluna böyük qayğı göstərilir. Cambalar uşaq futbol məktəbinin yaradılması da uşaq futboluna göstərilən qayğının bariz nümunəsidir. Bu günlər Cambalar uşaq futbol məktəbinin 2 yaşı tamam olur. Gəlin Cambalar uşaq futbol məktəbinin yaxından tanış olun. Azərbaycanda yaranmış ilk körpə uşaq futbol məktəbinin təsisçisi Faiq Hüseynov 2 yaşı tamam olan Cambalar uşaq futbol klubunun uğurlarından və ölkəmizdə uşaq futboluna göstərilən qayğıdan bəhs edib. Afvanın uşaq futboluna böyük qayğı göstərir. Cambalar, yəni sizin uşaq məktəbinizdə bunun bariz nümunəsidir. Bu haqda təəssüratınız, Cambalar uşaqların işləməsi necədir? Ümumiyyətlə, mən bu klubu ilk olaraq Azərbaycanda mən təsis eləmişəm. Məndən başqa körpə uşaqlar üçün Azərbaycanda futbol klubu yoxdur. Hər bir Avropada yerli Azərbaycan futbol nümayəndələri də bunu dəfələrlə təsdiq edib ki, körpəlikdən futbol başlamalıdır. Və mən bunu təsis etdikdən sonra çox təşəkkürlər edirəm ki, Futbol Federasiyası tərəfindən bizə istənilən qayğı göstərdilər. Allah onların köməyi olsun. Biz də buna dair get-gedə inkişaf edirik. Bütün valideynlər də bir-bir sorğu da götürə bilərsiniz. Hamısı da razıdır və İlk öncə Allahıma təşəkkürlər, minnətdar bildirirəm ki, yəni ki, Allahımdan çox razıyam ki, ilk öncə bu layihə, bu ideyə alındı. Tədbirə dəvət olunmuş Azərbaycan futbolunun nümayəndələri Cambalar Uşaq Futbol Məktəbinə uğurlar arzulayıblar. Baxmayaraq ki, 22 ildir mən Neftçidə işləyirəm, uzun müddət Azərbaycan yığma komandasında başçılıq eləmişəm, amma ilk dəfə Respublikada bu yaşda uşaqların məşqinə baxıram. Cambalarım bu gün 2 yaşıdır. Bu bir daha nəyə göstərir? Azərbaycan Respublikasının Prezidentinin 2005-2015-ci il dövlət futbol proqramına uyğun olaraq futbolun kütləviliyi, bax kütləvilik budur. Yaxında yaşayan sakinlər, az yaşlılar, baxıcı uşaqlar, olan futbola belə məşğul olması Azərbaycan futbola gələcəkdə təkan verəcək. Futbolun təməli qoyulur. Burada məqsəd bunların güclü futbolçu olmağı deyil. Məqsəd bunların layiqli evlat böyüməyidir, vətəndaş böyüməyidir. Azərbaycana gələcəkdə vətən üçün layiqli bir vətəndaş kimi böyüməyidir. Və mən də məşqçi kimi Faiq müəllimimiz xahişim nəzərə alıb gəldim ki, öz tövsiyəmi, öz köməyimi bu uşaqlara verim. Mənim arzum odur ki, gələcəkdə bu uşaqlar Azərbaycan milli komandasında, Neftçidə mənim yetişdirdiyim Kamran Ağayev kimi, Ruslan Abuşov kimi, Araz Abdullayev kimi futbolçu olsun. Və sizin də sayətə öz minnətdarımı bildirirəm ki, Cambalarım bugünkü 2 yaşında siz də iştirak edirsiniz və öz adımla, kollektivimiz adına siz öz minnətdarınız. Yəni, çox sevinici haldır ki, uşaq futbolunun inkişafında belə bir klub, belə bir qurum fəaliyyət göstərir. Və artıq 2 ildir, deməli, bu qurum Bakı şəhərində, deməli, dərsləri başlayıb və dərslər hal-hazırda davam edir. Və görsəniz ki, doğrudan da valideynlər tərəfindən
bu sevimli olan futbol futbola maraq çoxdur. Uşaqların yaşı görsənir ki 5-6 yaşları var. Çox sevinci alır ki bu yaş dövründə uşaqlar bu idman növünə maraq göstərirlər. Uşaqla işləyəndə mən həmişə demişəm, deyəcəm də. Sanki elə bir özümü o qədər rahat hiss edirəm. O qədər həvəskar, o qədər istək gəlir. Çünki onlarda baxanda mən görürəm, üzlərində görürəm, davranışlarda görürəm, çox istək var, həvəs var. Topla onlardan olan davranış, istək, mən o yaşda olanda, mən şəxsən özüm deyim, mən o yaşda olanda o məndə o cür istək, həvəs, yəni qorxurdum hətta topa yaxınlaşmaq. Amma bu indiki uşaqlar şükür Allah, topa yaxınlaşmaq hiss edirsən ki, bu nəsə eləyə bilər. Azərbaycan gələcəyi üçün, Azərbaycan gələcəyi futbolunun yəni inkişafı üçün hər şey əlindən gələn eləyə bilər. Biz inanırıq buna. Bəs bunu biz bunun üçün də hər günü gündən inkişafı üçün əlimizdən gələn eləyə canla, başla vuruşuruq ki, bəs uşaqlarımız qabağa getsin, inkişaf eləsin, böyük bir klublarda oynasın. Buna inan. 3 Ole! Sonda isə hörmətli valideynlər, əgər siz də övladlarınızın gələcəkdə dünya ulduzu olmasını istəyirsinizsə, o zaman övladlarınızı Canbala Uşaq Futbol Klubuna yazdıra bilərsiniz. Klubla bağlı daha ətraflı məlumatı www.canbala.az saytından öyrənə bilərsiniz. Yeah.